Tamam Manus. Nefis şeydi mehabbet. Getirdi məni zarə. Bir gün keyfi kök alır. Öbür günü sədaqə. Nefis şeydi mehabbet. Getirdi məni zarə. Bir gün keyfi kök alır. Öbür günü sədaqə. Qara eylər qanımı. Qış eylər baharımı. O günə qiyarla gördüm. O vəfalı yarımı. Dərdə qəmə dolaram. Bir gün kimi son neynisən? Qulağım qaşınır. Git sən, sən, mən sən qulağımı qaşıyacağım, adam kimi çal, bir əllə ki, çal la. Dəridə qəmə dolaram, bir gül kimi... Sənin boyu bir yer, dur, rəhd ol yana, dur, dur, itil burdan. Giza. Tez sıl!